dinleyicilerim, kanalıma hoş geldiniz. Hamınızı hoş gördük. Bugün sizinle Yunan salatının hazırlanması kaydasını çekip bölüşmek istəyirəm. Bunun üçün kahı yarpaqlarından 2-3 xiyar, 1 pomidor, bol qarbibəri, yaşıl və qırmızı rəngdə, reyhan, 1 baş soğanla, pendir 150 gram, zeytun yağı 100 gram qədərində, Zeytundan çəyirdəyi çıxmış halda istifadə edəcəyik. Əlavə olaraq duz, üstüyot və limon suyundan istifadə olunacaq. Əvvəlcə tərəvəzlərimizi xırdalayaq. Yağının üzərinə zövqə görə duz, qara istiyot, 2 xörək qaşığı limon suyu, doğradığımız reyhanları əlavə edib qarışdırırıq. Əgər kimdə quru reyhan varsa, qurudulmuş 1 xörək qaşığından istifadə edə bilər. Ən sonda pendiri kubik şəklində doğrayacaq. Hazırladığımız marinadı salatın üzərinə əlavə edirik və qarışdıracağıq. Ehtiyatla qarışdırmaq lazımdır ki, tərəvəzlər əzilməsin. Zeytunları da əlavə edirik. İzləyicilərimiz, artıq salatımız hazırdır. Siz də hazırlayıb, afiyetlə yiyə bilərsiniz. Nuş olsun kanalıma, abunə olmağı unutmayın.